Son 15-20 ildə insanlarda migren ağrıları getdikcə artır. Bunu Türkiyəli professor Derya Uludüz deyib. Həkimin sözlərinə görə hormonal balanssızlıqlar səbəbiylə migren qadınlarda kişilərə nisbətən 3 qat daha çoxdur. Uludüz son illərdə migrenin artmasında hərəkətsizliklə yanaşı, elektronikanın geniş istifadəsi, sıx iş tempi, yuxu pozğunluğu və qidalanmanın da təsir olduğunu bildirib. Xəstəliyin artması ilə xüsusilə ofis işçilərinin sosial və iqtisadi yükünün artdığını bildirən professor migrenin Ümumdünya Səhiyyə Təşkilatının 5 il ərzində nevroloji ölçüdə diqqət çəkdiyi 2 xəstəlikdən biri olduğunu qeyd edib. Onun sözlərinə görə, xüsusilə işləyən insanlarda daha çox risk altındadırlar. Uludüz dünyada migrenlə bağlı əhali arasında maarifləndirmə işlərinin aparılmalı olduğunu, xüsusilə ağ işıq, kompüter səbəbiylə hərəkətsizliyə görə əhalinin daha çox risk altında olduğunu diqqətə çatdırıb. Ekranlar, masa arxasında oturmaq və yemək, istehlak vərdişlərinə görə sürətlə qaçmaq migreni tətikləyən səbəblərdir. Professor Derya Uludüz migren diaqnozunun əhəmiyyətini vurğulayaraq bildirib ki, ağrı tez-tez baş verməmişdən əvvəl müalicəni nəzarətdə saxlamaq mümkündür. Tez-tez və xronika hal alan migren həkimlərin müalicə işini də çətinləşdirir. Onun sözlərinə görə xəstənin həddən artıq ağrıkəsici qəbul etməsi sağlamlığa ciddi ziyan vurur. Davamlı ağrıkəsici qəbul etdikcə müalicəyə reaksiya azalır. Bundan əlavə migren sağalmaz xəstəlikdir. Bu xəstəlik ömürlük dostunuzdur deyə bilərik deyə həkim bildirib. Şahnur Qasımova, STV Xəbər. Bəzi insanlarda bədənin müxtəlif nahiyələrindəki, xüsusilə üzdəki xallara görə komplekslər yaransa da, onları götürməyə risk etmirlər, daha böyük problemlərin yaranacağından ehtiyat edirlər. Mütəxəssislər bildirir ki, dəridə olan törəmələr problem yaratmadığı müddətdə götürülə bilər. Yaranan törəmələrin gələcəkdə xərçəngə çevrilməsi riski varsa, heç bir problem yaratmadığı zaman götürülməsi məsləhətdir. Bir çox insanlar yaranan xalları lazerlardan qaldırmağa çalışır. Unutmaq olmaz ki, istənilən ət xalı dediyimiz dəri törəmələri onkoloji xəstəliklər qrupu daxil edildiyinə görə onların üzərində lazer epilyasiyası aparılması məsləhət görülmür. Çünki lazer şüasının təsirindən belə xalların sayı daha da arta bilər. Bildiyimiz kimi dərdə müxtəlif növ törəmələr, xal dediyimiz törəmələr ola bilər, amma bunların hamısı ziyansız deyil. Bəzən bədxəstəli şişlərdə xal kimi özünü göstərə bilir. Yəni xaricdən baxanda normal xala bənzəsə də bu xalların mütləq diaqnostikası lazımdır. Əgər bədəndə yeni xallar törənibsə, formalarında dəyişiklik varsa, rəngində dəyişiklik varsa, mütləq həkim dermatovenerologun qəbulunda olmaq lazımdır. Bu zaman dermatovenerologun ən böyük yardımcısı dermatoskop deyə bir aparatdır. Bu dermatoskopiya üsulu əslində unikal bir metoddur. Heç bir cərrahi müdaxilə olmadan xalların diaqnostikası, törəmələrin diaqnostikası aparılır. Əgər lazımdırsa, müalicəsi olunur bundan sonra. Hal-hazırda illər keçdikcə dəridə yaranan bədxəstəli törəmələrin sayı artdığına görə hər bir insanın ildə bir dəfə olmaq şərti ilə dermatoskopik müayinədən keçməsi mütləqdir. Bu zaman erkən diaqnostika baş verir və daha rahatlıqla xəstəliklərdən qurtulmaq olar. Həkimin sözlərinə görə törəmələrin yaranması müxtəlif səbəblərdən ola bilər. Buna genetik faktor, günəş şüaları daxildir. Bədxəstəli törəmələr fərqli səbəblərdən yarana bilər. Burada genetik faktor ola bilər, günəş bədxəstəli törəmələrin, yəni qorunmamış günəş şüaları altında qalmaq, yaranma tezliyini çox artıran amillərdən biridir. Biz əvvəllər xalları bəzən biopsiyaya şübhəli olanda göndərdik. İndi biopsiyadan qabaq bir öncəki pillə olaraq dermatoskopiya müayinəsi aparıq və artıq ehtiyac qalarsa şübhəli hallarda biopsiya olunacaq bu xallar. Qeyd edək ki, üzdəki xoşxasəli xal xüsusilə kişilərdə tərəş vaxtı qıcıqlanmaya məruz qalır, zədələnir, mikro və böyük travmalar yaradır. Bu isə öz növbəsində xalın növbəti mərhələyə keçməsinə səbəb olur. Xanımlar isə saləri zamanı xüsusilə diqqətli olmalıdır. Belə ki, saləri şüasının gücü günəş şüasından 1000 dəfə çoxdur. Bu da xalların bədxəstəli şişlərə çevrilməsinə şərait yaradır. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər. Günümüzdə evlilik və sevgi münasibətlərində qadın və kişi arasında olan yaş fərqinə böyük diqqət verilmir. Yaşa deyil, sevgiyə önəm veririk. Əsas olan sevgidir. Sevdikdən sonra yaş fərqi problem yaratmır. Yaşın nə fərqi var ki? Deyib özlərindən yaşca çox kiçik və çox böyük insanlarla münasibətə girənlər kifayət qədərdir. Bəziləri isə yaş fərqini önəmli hesab eləyir. Sevginin bir neçə ildən sonra bitdiyini və insanların yaş fərqinə görə uyğunsuzluq içərisində ailə kimi çox yaşaya bilmədiklərini düşünürlər. Psixoloqların fikrincə uğurlu evliliklərin əsas səbəbi sevginin
təhsilinin qarşılıqlı olmasıdır. Əlavə olaraq, təhsil səviyyəsi, dünya görüşlər uyğun olmalı, evlənənlərin həm ruhi, həm də cismani əkiz olmaları vacibdir. Bəs ailə qurmada yaş fərqi varmı? Ailə qurmanın əslində yaş fərqi yoxdur. Sadəcə, ümumiyyətlə, belə analizlərdə uğurlu münasibətlər daha çox 25 yaşdan sonra qurulan münasibətlərə də olur. Amma ailə qurmaq zamanı, əgər bir insan özünü tam formalaşmış hiss edirsə, yəni psixoloji cəhətdən sağlam hiss edirsə, bu zaman sağlam münasibət yaşaya bilər. Sağlam münasibət yaşamaq üçün də bir insan gərək ilk öncə öz psixologiyasını anlasın, yəni öz qadın psixologiyasını, həmçində qarşı cinsin psixologiyasını anlasın. Çünki bir insan yaşı 40 ola bilər, 50 ola bilər, 30 ola bilər, amma qarşı cinsin psixologiyasını anlamadığı zaman, düzgün ünsiyyət qura bilmədiyi zaman, ailə qursa belə, gec yaşlarda da olsa, bunun ailəsində sağlam bir münasibət olmur və boşanma da daha çox səbəbi bundadır ki, fərdlər bir-birini yaxşı tanıya bilmirlər. Anlayışları zəifdir, doğru ünsiyyət qabiliyyətləri olmur. Həmçinin münasibətə başlamadan əvvəl bir-birlərini tam tanıya bilmirlər. Yəni tanımadan, bir-birinin xarakterlərini analiz etmədən ailə həyatı qururlar. Bir müddət sonra da bu gətirib boşanmalara çıxarda bilir. Statistikaya görə Azərbaycanda nikahların sayı azalıb, boşanmaların sayı isə çoxalıb. Belə ki, ilin yanvar-iyul ayında 29.191 nikah və 12.610 boşanma halları qeydə alınıb. Dövlət Statistika Komitəsindən verilən məlumata görə, ötən ilin müvafiq dövrü ilə müqayisədə əhalinin hər 1000 nəfərinə nikahların sayı azalaraq 6.1-dən 4.9-a düşüb. Boşanmaların sayı isə əksinə 1.5-dən 2.1-ə qədər yüksəlib. Psixoloq qeyd edir ki, hazırki boşanmaların kökündə xəyanət dayanır. Bəzən ailə daxili münaqişələr ola bilir ki, yəni tərəflər bir-birini anlamır, yəni fikir ayrı seçkiliyi olur. Bu fikir ayrı seçkiliyini də qarşısında almaq üçün doğru ünsiyyət qurmaq lazımdır. Təəssüf olsun ki, ölkəmizdə yəni hər insan doğru ünsiyyət qura bilmir, bir-birini sağlam analiz edə bilmir. Buna görə də əgər ehtiyac varsa, boşanmaya getmədən əvvəl tövsiyə olunandır ki, bir cütlük terapiyasına getsinlər. Çünki cütlük terapiyası zamanı hər iki tərəf bir-birinin psixologiyasını anlamış olur, həmçinin doğru ünsiyyət qura bilərlər. Əgər cütlük terapiyasında da heç cür alınmasalar, yəni münasibətə davam edə bilməsələr, bu zaman daha sağlam formada boşanma müddətlərini götürə bilərlər. Mütəxəssislər bildirirlər ki, yaş fərqi olan zaman bir müddət sonra cinsi münasibətlərdə problemlər özünü göstərir. Zamanla cinsi münasibətlər zamanı hissiyatsızlıq, istəksizlik baş qaldırır. Onların sözlərinə görə qadınlar çox vaxt özlərindən kiçik şəxslərlə münasibətə girmirlər. Çünki onları nə zamansa tərk edəcəkləri qorxusu bu addımı atmaqdan saxlayır. Kişilərdə isə bu qorxu olmur. Onlar cinsi yetərsizlik yaşamaqdan qorxurlar. Amma buna baxmayaraq daha gənc xanımlarla münasibətə yox deyə bilmirlər. Şahnur Qasımova, Səbuhi Mustafayev STV Xəbər. Tibbə məlum olan 30-dan çox müxtəlif bakteriya, virus, parazit var ki, cinsi əlaqə yolu ilə ötürülür. Günümüzdə cinsi yolla keçən infeksiyaların demək olar ki, bir neçəsinin müalicəsi mümkündür. Lakin cinsi yolla keçən bir çox infeksiyalar var ki, tibbin inkişaf etməsinə baxmayaraq hələ də müalicəsi tibbə tam məlum deyil. Xlamidiyanın müalicəsi mümkün olsa da, giçsin müalicəsi mümkün deyil. Elə infeksiyalar da var ki, müalicə olunsalar da sonsuzluq və ya xərçəng riski yaradır. Cinsi yolla keçən xəstəliklər ümumiyyətlə qorunmayan cinsi əlaqə zamanı bədən ifrazatlarının insandan insana ötürülməsi nəticəsində baş verən xəstəliklər kimi müəyyən edilir. Mütəxəssislər bildirirlər ki, cinsi əlaqə zamanı cinsi yolla keçən xəstəliklər çox ciddi qəbul edilməli və qorunma vərdiş halına salınmalıdır. Cinsi yolla keçən infeksiyalar tamamilə fərqlidir. Məsələn, hepatit B də cinsi yolla keçən bir infeksiya ola bilir. SPID də, yəni HIV də, yəni cinsi yolla keçən bir infeksiya ola bilir. Bunları kənara qoyarsaq, CD kanalının infeksiyası, uretrit adlandırdığımız cinsi yolla keçən bir infeksiya varsa, bununla cinsi əlaqə zamanı hamiləlik ola bilər və bu hamiləliklə də heç bir problem yaşamaya bilərlər. Amma bəzən qadında da eyni infeksiya varsa, hamiləliyə zərər verə bilir. Yəni, kişidə bir infeksiya varsa, buna bağlı uşaqda hər hansı bir infeksiya olmaz. Yəni, cinsi yoldan keçən, uretrit eləyən bir infeksiya varsa, uşaqda həmin infeksiya olmaz. Həkimin sözlərinə görə cinsi münasibətdən sonra CD-yə getmək yaranan infeksiyaların qarşısını almağa tam kömək etməsə də müəyyən dərəcədə infeksiyaların artmasının qarşısını alır. Cinsi əlaqədən sonra CD-yə getmək infeksiyaları yox etməz, amma infeksiyanın keçmə ehtimalını azaldır həqiqətən də. Amma azaldır demək yox etmir demək deyil. Xüsusilə bu daha çox qadınlar üçün əhəmiyyətlidir. Çünki qadınlarda cinsi əlaqə sonra CD-yə çıxılmadığı zaman sistit riski artır. CD kisəsinin infeksiyası riski artır. Cinsi əlaqə bu CD-yə getir, əlaqə sonra CD-yə getmək
bu infeksiya riskini ciddi olarak azaldır. Cinsi yolla keçen xəstəliklər qan testində özünü göstərsə də bəzi xəstəliklər var ki, heç qan testində özünü göstərməyə bilər. Bu xəstəliklərin qarşısını almağın ən yaxşı yolu təhlükəsiz cinsi əlaqədir. Eyni zamanda cinsi sağlamlıq üçün mümkün qədər çoxlu partnyor seçimindən uzaq durmaq çox vacibdir. Bundan əlavə bir çox peyvəndlərlə virusların qarşısını almaq mümkündür. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər.